Videonun sonunda kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Videonu izlediğiniz için her birinize teşekkür ederim. Bu saate olan haber bırakışlarına devam ederim. Bakıda yumuşalma olan zaman rayonlarda yoluxma səviyyəsi artır. Pravda.az'ın məlumatına görə bunu bugün Nazirlər Kabineti yanında operativ qərargahın təşkil etdiyi mətbuat konferansında Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının İqtisadi Məsələlər və İnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov bildirib. Azərbaycan Prezidentinin köməkçisi deyib ki, İlk yumuşalma zamanı bu təsdiqini tapır. Bugün Bakıdan rayonlara getmək imkanı yaratmaqla əldə etdiyimiz nailiyyətləri itirə bilərik. Deyirlər ki, Bakıdan gedib rayonda evdə oturacaqlar. Bu mümkün deyil. Mənim də ailə üzvlərim Qəbələyə, Şamaxıya, digər gözəl cürşələrə getmək istəyir. Yoluxmanın səviyyəsi nəzarət altına alınarsa, ilk addım Bakıdan rayonlara gediş-gəlişə icazə vermək olar. Videonun sonunda kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirik. Bu saat olan xəbər buraxılışlarına davam edirik. Dəniz qırağında yaşayıb dənizə getmək imkanı olmayanda insanlar təbii ki narazılığını bildirirlər. Pravda.az-ın məlumatına görə bunu bugün Nazirlər Kabineti yanında operativ qərargahın təşkil etdiyi mətbuat konferansında Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının İqtisadi Məsələlər və İnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov bildirib. Azərbaycan Prezidentinin köməkçisi deyib ki, hazırda ölkə çimərliklərin açılmasına hazır deyil. Böyük kütlə bir yerə gəldikdə yoluxma riski artır. Şahmar Mövsümov qeyd edib ki, insanların çimərlikdə məsafəni saxlaması çətindir. İkincisi, insanlar çimərlikdə bir yerdən yemək, su alırlar və bu da risk yaradır. Üçüncüsü, çimərliyə bir rayonda yaşayanlar deyil, Bakının digər rayonlarında yaşayanlar da gəlir. Bu da yoluxmanı artırır. Amma biz bunu təşkil olunmuş bir qaydada edə bilsək, vətəndaşlara bir hədiyyə ola bilər. Avqustun 5-inə qədər çimərlikləri aça bilməyəcək. Avqustun 5-indən sonra bunu təhlükəsizlik tədbirlərini həyata keçirmək olarsa, bunu edəcək. Videonun sonunda kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirik. Bu saat olan xəbər buraxılışlarına davam edirik. Qurban bayramı ilə bağlı müvafiq tədbirlər planı hazırlanır. Xəbər Bizdə TV-nin məlumatına görə, bunu bugün Nazirlər Kabineti yanında operativ qərargahın təşkil etdiyi mətbuat konferansında Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının İqtisadi Məsələlər və İnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov bildirib. Azərbaycan Prezidentinin köməkçisi deyib ki, bayramın bayram əhval ruhiyyəsində keçirilməsi üçün xüsusi tədbirlər hazırlanır. Bu barədə əhaliyə məlumat veriləcək.